Hörmətli izləyicilərimiz, Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 6 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bir otaq, iki otağa düzəlib, mənzilin zalı ilə tanış edirəm. 39 kvadrat metrdir sahəsi. Mətbəx eyvandadır. Duz gölünə mənzərəsi var. Yataq otağıdır. Kudumanı balaca yataq otağı var. Sanitar qovşağı bir yerdədir. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlayın. Növbəti elanları izləmək üçün kanala abunə olun.